aləminin ən yeni ekskluziv xəbərləri ilə Starlife yenə də gəldi. Kristina Xəz Dünyasının baş sponsorluğu Embavut Mebil Mərkəzinin və Beauty Palace Anti-Age Klinikasının sponsorluğu ilə nələrdən xəbər tutacaqsınız? Qısaca anonslardan izləyin. Starlife'da bu həftə Baharı kimler təəccübləndirdi? Oxuya-oxuya gedirəm, cəmat mənə elə baxır. Telli Borçalı niyə aləmi bir-birinə qatdı? Ayda yox. Ay Allah, nə ürəyim partladı de. Aşıq Əli ilə Telli harda, necə yaxalandı? Aşıqlar tamaşaçılara nəyi hədiyə etdi? Ay Əli, denən da bunu götürsün. Xaş eləm, sən mən canım. Bunu götürsün, neçə yəndim? Əyləyəm, su içim, çayda görürəm. Bu qədər də sevgi olmaz da. Mənim də sevgim var. Niyam Səlami kimdən incidi? Aramızda soyuqluq var. Hamısı və ən maraqlıları bu həftə Starlife-da. Kristina Xəz Dünyasından xanımlara müjdə. Kristina Xəz Aləmi mağazası qarşıdan gələn yay mövsümü ilə əlaqədar olaraq 35-50% endirim elan edib. Ürəyinizcə olan xəzləri almağa tələsin. Eyni zamanda Kristina da incə zövqlə dəri və xəzdən hazırlanan çanta, şarf və çəkmələrin satışı da reallaşdırılır. Kristina, zövqlə keyfiyyətin incəliklərlə qovuşduğu tək məkan. Danə məhsullarının distributorluğu Beauty Palace Anti-Age klinikasındadır. Xüsusi qeyd eləmək istəyirik ki, bizim klinikamızda, Beauty Palace Anti-Age klinikasında Amerikanın məşhur brendi olan çox müalicəvi, yəni bir sıra dəri xəstəliklərinin aradan qaldırılmasında xüsusi yer tutan Danel şirkətinin məhsullarından istifadə edirik. Peşəkar həkim və kosmetoloqların çalışdığı Beauty Palace Anti-Age klinikası yenə də sizə xidmət etməyə davam edir. Embavut şirkəti yeni Star City kolleksiyasını təqdim edir. Kolleksiyaya daxil olan konseptləri hazırlayarkən, dizaynerların qarşısına qoyulmuş başlıca məqsəd mebel vasitəsilə evdə fərqli ab-hava yaratmaq idi. Həqiqətən də bu kolleksiyaya digərlərindən həm dizayn, həm funksionallıq, həm rəng seçimi baxımından seçilir, həm də aid olduğu ölkənin kolorifini əks etdirir. Bu qədər simicli görmədik də. Hədiyə rubrikamızda siz tamaşaçılar üçün aşıqlarımızdan hədiyə alana qədər aləm bir-birinə qarışdı. Yaxşı ki, sazlarını istəmədik. Hədiyəni necə qazanacağınızı isə sıradakı sücətimizdə. Starlife bu dəfə aşıqları sorğu-sual elədi. Bilənlər bilir, bilməyənlər də bilsin ki, Rubrikamızın qaydasına görə sualımıza cavab verməyən sənətçi hər hansı bir əşyasını pərəstişkarına hədiyə edir. Hədiyəni necə qazanmağın yolları isə az sonra. Aşıqlarımızın sorğu sualından başlayaq. Gözümüzə dəyənsə, aşıq xanımların içərisində ən səsküylü, ən çılğını aşıq Telli oldu. Telli, belə görürük, yaman film izləyənə bənziyirsən. İndi ki belədir, onda cavab ver. Bu kino ki var, çox qəliz məsələdir. Həm qəlizdir, həm də ki vacib. Bu cümlə hansı kinomuzdandır? Ay yoldaş, biraz sakit olmaq olarmı? Bax, o kinodur da. Deyir, onlar nəyə olmur? Adı... Ay Allah, nə onlar, adı... Ayda, yox. Yox. Ay Allah, o kinonun adı nədir? Ay Telli, elə hayküs saldın ki, eşidən elə bilər ətini kəsirik.
And içmə, and içmə. Biz də bilirik ki, bilirsən. Başqa nəsə demirik ki, hansı filmdən olduğunu de. Sənin də canın qutarsın, elə bizim də. Allah haqqı yox, nə də o kinonun adı. Nə hədiyə, indi bu dəqiqə. Aa, nə verim sizə? Şokolad verim. Aa, nə verim onda? Ayda bir dənə buxum var, amma çox qəşəngdir. Özümdə xoşum gəlir. Aa, o kinonun adı nədir? Axırıncı aşırım. O heç yoxdur. Aha. Deyir, deyir, deyir. Ay Allah, nə ürəyim partladı deyir. Nəyin uğranması? Hə, bərəkət haqqı bilirdim. Yox, telli. Belə görürük, sən tapana oxşamırsan. Ən yaxşısı hədiyəni hazırlamaqda ol. Biz o biri həmkarına üst tutaq. Ay! Ayşama! Bu kino ki var. Bu çox qəliz məsələdir. Həm qəlizdir, həm də ki vacib. Hə, Əli, xoş gördük. Necəsən? Kinolarımızla aran necədir? Mən hamısını çevirəm, çünki bu mənim öz xalqımın bəhrəsidir, xalqımın göstərdiyi o gözəl yəni filmlərimizdir. İndiyə gəlsəydilər, gərək ayrıqlanla köydə olaydı. Bilirsiniz hansı filmdir? O samolyotda şeylə, qoyunlar zatlar da gətirirlər. Qoyun da gətirirlər. Sizin suala zəhmət olmasa cavab verin, hansı kinodandır? Əli, ucuzdursan artıq deyirəm canım. Görəsən qonaqlarımız nə vaxt gələcək? Əgər aeroplanla gəlsələr, gərək indi göldə olsunlar. Sabah buradadırlar. Hə? Bunu versəm olar. Olar bunu versəm. Niyə qıymıram ki? Bir sözü deyə, bəlkə də şeydən baxım dedim sana. Allah haqqı qızıl. Allah haqqı qızıl, bu markası. Allah haqqı qızıl da, Quran haqqı. Nə var maşında hədiyələr? Adıma layiq olsun, adıma layiq da çıxarma. Banandır, bu adıma layiqdir. Lazımdır. Sevgi su var. Mənim də sevgim var mı sənətkar kimi? Amma məhəbbətim hələ ki yoxdur. Qədər simic bilməzdik. Görürsüz də, ay bizim əziz aşıqlarımız və şon nümayəndələrim. Nəzərinizə xüsusilə ərz edək ki, verəcəyiniz hədiyələr Star Life-a gərək deyil. Biz adətimizi həmişə sadiqik. Bu hədiyələr sizin pərəstişkarlarınız üçündür. Odur ki, ürəkli olun. Mən xahiş eləməyiniyim bunu. Təkdir elə, bu adı adı yoxdur. Sözün açığı, yəni doldurmadı, bu Germaniyadan gətirirlər, dostumuz gətirib. Və maşında idi, yadıma düşmədi. Sadəcə olaraq birdən yadıma düşdü. Dedim, bunu hədiyə eləyək bizim pərəstişlərimizlə, sevmərimizlə. Əli bir ətirlə canını yaxşı qutardı. Qaldı telli. Onun da hədiyəsini ala bilsəydi, əməlli rahatlayardı. Ay, mən əvəzimdən. Hə, sağ ol, ala, Rəhman bunu ala. Aşıqları bu qədər simiç görürəm. Ay, yox, nə? Sağ olsun, Rəhman qardaşı. Rəhman, gəl zəhmət olmasa. Yox, pərəstişkar istəmir. Bax, bunu mənim adımla. Rəhman həmişə... Bu aşıqlar niyə bu qədər simiçdir? Hacan? Simicliyi Rəhman deyilir, Rəhman bir yerdə işləyir. Simicliyi görürsən. Şoförlər bunlar getdi, çaldı çaldı. Yox, yox, əslində bunlar simicli deyil. Açıq həqiqi. Mən deyirəm, çünki simicliyi. Bax. Onu götür, adıma layiq elə. Ay, mən nə varayım, yoxdur üstümdə heç nə. Bunu ver. Üstündə bu qədər üzük var, ay telli. Bu qədər qızıl. Olar axı qızıldı. Nə olar ki, qızıl? Sənin pərəstişkarı qızıldı. Mən nə deyirəm, öpürəm pərəstişkarlarımı. Əli, sağlığını ver onda pərəstişkarına. Bu hədiyədir. Sən özün aldın. Mən də nə hədiyədir da?
Mende de hediye. Şehane, ben bunu veririm daha. Ya, ne olsun, çok isterim onu ben. En sevdiğim sepimi yok benim. En sevdiğim. Telli, bayağıdan gör gör gürüldüyür sanki sepimi verim. İndi de deyirsən bahadır. Aydındır. Yağmasan da gürüldamağım var. Bunu versem olar? Olar bunu versem. Niye kıymıram ki? Olar axı kızıldı. Olar axı kızıldı. Yok, al o da. Al o da yaxşı da. Quran oku, bunu verirəm bak. Ay Telli, əlindəkinin metrolarda cəmi bircə manat qiyməti var. Hətta sənin kimi dilli olsan aşağı da salmaq olar. Ayıb deyil, o boyda Telli borçalının adından tamaşaçıya bu hədiyəni verəcəyik. Mənəsə şükürlər eşitdim, mən gəlirəm. Gəlirəm, mən qaçıram. Əli! Mən qaçıram. Aşıqlarımızın simicdiyinə pərəstişkar ordusu da dözmədi. Hesab çəkməyə gəlirlər. Mən simicəm. Əli bura gəl, mən simicəm. Keçəl çare bilsəydi, öz başına yaxardı. Əli səndən betər simicdi. Sənə dəstək olacaq. Az yox, bunu... Neçə almışam onu? Baha deyə bu. Bu lazım olmaz. 5 min. Qoy bir neçəyə gedirsən. Onu niyə deyim ki? Soruşuram da, nə olacaq? Bizim bak, səmimidir ya. Toy, hara, rayon toyuna. Rayon, Bakı toyunlarla. Rayon toyunu 6000. Yarım saatin 1500 kimi. Bu qədər değişmenin içerisinde bircə şey ürəyimizci oldum. O da səmimi olmağın. Hədiyə verməkdə yox ha. Toy qiymətini çəkinmədən efirdə açıqlamaqda. Hər sənətçi bunu açıqlamır. Ona görə də sənə bir alqış düşür. Bunu da onlar da bir... 6000 deyək qiymət olsun, maksimum 1500 olsun. Elə bil 3 toya gedməm. Ola bilərsən, onun yüzünü yoxdur. İnanmıyorsan, gedək aldığım yerdən sənə. Telli, deyəsən, boyunbağını sənə hədiyə edən adam qiymətini də deyib. Əz aramızdır, sepin bayaq hədiyə idi, sonra 5000 aldın. İndi də 6000-dən bax oldu. Məndə də hədiyədir da, məndə də hədiyədir. Az yox, bunu... Neçə almışam onu? 5000. Bunu da onlar da... 6000 deyək qiymət olsun, maksimum 1500 olsun. Elə gedək aldığım yerdən sənəsə. Məndə də hədiyət. Sən qiyməti biraz da qaldırmamış, biz ən yaxşısı başqa hədiyəyə keçək. Ay, Əli denən də bunu götürsün. Xaç eləm, sən mənim canım. Bir dənə tuş verirəm. Doğum üstündə yoxdur. Telli, sujet boyu bir sözün digəri ilə üst-üstə düşmədi də. Studiyada didin bircə ətrim var, o da özümündür. İndi də and içirsən ki, üstümdə ətir yoxdur. Ayda bir dənə doğum var, amma çox qəşəkdir. Qız, davay gedir. Doğum üstündə yoxdur. Az, valla, yerəm düzəyir. Valla düzəyir yoxdur da. Bəs buna nə deyəsən, hə? Üstündə ətir yoxdur, eləmi? Seni de özüm çok sevmirəm. Doğum üstümdə yoxdur. Seni de özüm çok sevmirəm. Gedib birini alarsan da Telli bayaqdan pul verirdin. Deyim, əsəb ne istəyəm? Əli. Aa. Nə qoymuşdur buraya? Bu doğum qiyməti var. Buraya gəl. Nə olar ki, güzəl olardı. İşlətim sən deyəkdən. Az hələ, az. Al, yaxşı bunu. Telli, deməli bunun yardan çoxu gedib. Nə olsun, nə inəyim ki, odur da ayrı nə istəyirsiniz? Qıya bilmirsən, sən qaytaran. Yo, yo, qıydım, qıydım. Canım ki, halal, halal xoşunuz olsun. Qaqara şişər gördü, halalını verib gəlir. Halal xoşun olsun, öpürəm sən. Sağ olun, günə gələm. Ay, ay, ay. Telli öz zənnincə bizə kələk gəlmək istədi. Amma yenə də öz bildiyini elədi də. Bayaq yoldaşının ona hədiyə etdiyi ətiri Telli bizə öz ətiri kimi verdi. Niyə daha? Biz də qəbul elədik, tamaşaçıların xətiri üçün. Amma, Telli, elə bilmə ki, sənin belə könül xoşluğu ilə verdiyin ətrin sənin yox, başqasının olduğunu bilmədik. Bizdən onu sənin pərəstişkarına vermək, gerisinə tamaşaçılar qərar verəcək. Bu qədər dəyişmədən sonra yenə də öz bildiyini elədin də.
Hə, əziz, telli ilə əlinin ətirlərinə sahib olmaq istəyən tamaşaçılar. Ekranda gördüyünüz adresə hədiyyəsini istədiyiniz aşığın adını ilk yazıb göndərən şəxs bu ətirləri bizdən qazanacaq. Odur ki, tələsin. Azərbaycan mahnısı növbəti dəfə sərhədləri aşdı. Thirsty as a desert Spain, I miss your touch like pouring rain. When clouds come in they cry all night and give me tears to fill my eyes. Somalili uşaqlardan sonra dünya şöhrətli hansı ulduz Azərbaycan mahnısını xarici səhnələrdə oxudu? Necən alım xoşum, necə dinləyim, doz gedib özümə gələ bilmirəm. Hansı dünya ulduzu Azərbaycan mahnısını sevə-sevə xarici ölkələrdə təbliğ elədi? Söylənəm, bu ədam. Gedər bir gün bu gözəllik sənə də. Az sonra yalnız və yalnız Star Life-da qaçırmayın. The footprints that you left have stayed above the sand beneath the waves. Long after time has let them go, I'll wait for tides to guide you home. Azərbaycan dili və Azərbaycan mədəniyyəti dünya xalqlarının diqqət və nəzərlərini çəkməyə davam edir. Somali uşaqlarının böyük sevgi ilə mahnılarımızı oxuması bizi necə təsirləndirmişdisə, eşitdiyimiz növbəti mahnı da dünya səhnəsini titrətdi. Dünyaca məşhur Azərbaycan əsilli müğənni Sami Yusif verdiyi bir çox konsertlərdə oxuduğu Küçələrə su səpmişəm mahnısı ilə hər kəsi heyrətləndirdi. Thoughts of you, and like the melting sugar cubes, you disappeared and left me too. Ötən il verdiyi açıqlamasında küçələrə su səpmişəm xalq mahnısını oxuyub və klip çəkdirmək istədiyini bildirən Sami Yusif istəyini həyata keçirdi. Mahnını həm Azərbaycan, həm də ingilis dilində oxuyan Azərbaycan əsilli sənətçi bununla kifayətlənməyib, klip də çəkdirdi. Ölkəmizin mədəniyyət, təbiət və tarixi abidələrini, müasirlik və tarixiliyini bir arada birləşdirən kliplə Azərbaycanı dünyada, Avropada, Amerikada daha da geniş tanıdılmasına töhfə vermək istədi. Küçələrə su səpmişəm, yar gələndə toz olmasın, yar gələndə toz olmasın. Elə gəlsin, elə getsin, elə gəlsin, elə getsin, yar gələndə toz olmasın. Klipin
çəkilişlərində əlindən gələni əsirgəməyən Azərbaycanın Mədəniyyət və Turizm Naziri Əbülfəz Qarayev Sami Yusifin bu addımını alqışladığını və əməkdaşlığın uzun ömürlü olacağını da xüsusilə vurğulayıb. Your face and form is all I see in silhouettes of scalding steam at night the kitchen candles glow and shine a light to guide you home. Bu da Sami Yusifin ifasından növbəti Azərbaycan mahnısı. Bütün bunlar Azərbaycan əsilli sənətçinin ölkəmizi nə qədər sevdiyinin sübutudur. Gönlüm səni əsiri, qalbim səni dünya, qalbim səni dünya. İnsaf eylə hoş sözlə, məni gəl. Söyle nedir bu odana, bu iş bana. Yeter bir gün bu güzellik sana da. Deyirlər ki, birinin ayaqqabısını geyinə bilərsən, amma yerişini yeriyə bilməzsən. Bədnam qonşularımız isə bizim nə ayaqqabımızı geyinə bilir, nə də yerişimizi yeriyə bilir. Nə qədər mahnılarımıza sahib çıxmaq istəsələr də bacarmazlar. Çünki Azərbaycan mahnısının kökü var. Həm vətənlimizə Sami Yusifə isə Azərbaycan mahnısını belə sevə-sevə oxuduğuna, çəkdirdiyi kliplə onu dünyaya tanıtdığına və təbliğ etdiyinə görə dərin təşəkkürümüzü, sevgimizi bildirir və qürur duyuruq. Sonda bizə yalnız sənətçimizi alqışlamaq düşür. Küçələrə su səpmişəm, küçələrə su səpmişəm, yar gələndə Kristina Xəz dünyasından xanımlara müjdə. Kristina Xəz Aləmi mağazası qarşıdan gələn yay mövsümü ilə əlaqədar olaraq 35-50% endirim elan edib. Ürəyinizcə olan xəzləri almağa tələsin. Hər zaman xanımları düşünən Kristina Xəz dünyası müxtəlif kampaniyalar həyata keçirir. Beauty Palace Anti-Age Klinikası bir sıra xəstəliklərin müalicə və müayinəsini həyata keçirir. Gözdə spazm, görmə zəifliyi, lor, xroniki xəstəliklər, haymarit və digər burun-boğaz xəstəlikləri, ginekoloji, sonsuzluq, uşaqlıq boyu xəstəliklərindən ağrısız üsulla tamamilə yaxa qurtarmaq istəyirsinizsə, Beauty Palace Anti-Age Klinikasına müraciət edin. Oftalmoloji, lor, xroniki, ginekoloji xəstəliklərin peşəkar həkimlər tərəfindən müayinə və müalicəsini Beauty Palace Anti-Age Klinikasına həvalə edin və müsbət nəticələr əldə edin. Böyük ailəniz varsa, evində axtardığınız maksimum funksionallıq və eyni zamanda dəbli dizayndırsa, onda Peterburg konseptinə diqqət yetirin. Bu konseptdə biganə qala bilməyəcəksiniz. Peterburg sizi ofsunlayacaq. Əminim ki, modellərlə tanış olandan sonra bu kolleksiyanın pərəstişkarı olacaqsınız. Evinizə şəhər modası gətirmək üçün Embavul sizi mağazalarında gözləyir. Sözüm Facebook istifadəçilərinədir. Bundan sonra bizimlə əlaqə saxlamaq istəyirsinizsə, Facebookda Xəzər TV-nin rəsmi səhifəsinə daxil olub bizə yaza bilərsiniz.